Salam əziz izləyicilər, adım Araz Eyyubovdur. Sizlərə bu dəfə Windows 7 əməliyyat sisteminin sıfırdan qurulmasını izah etməyə çalışacağım. Windows 7 əməliyyat sistemi Microsoft şirkətinin bugünə qədər istehsal elədiyi ən yaxşı əməliyyat sistemidir deyə bilərik. Özündən əvvəlki əməliyyat sistemlərinə nisbətən daha stabil, daha gözəldir və bir çox üstünlüklərə sahibdir. Bu üstünlüklər haqqında növbəti dərslərimizdə danışmağa çalışacağım. İndi isə Windows 7 əməliyyat sisteminin qurulma diskini CD-ROM-a yerləşdirib bilgisayarımızı işə salırıq və qurulmanı başladırıq. Nəzərinizə çatdırım ki, Windows 7 əməliyyat sisteminin qurulması Windows XP-yə nisbətən çox asandır. Çünki burada artıq qrafik interfeyslə biz qarşılaşırıq və gözəl interfeysdir, onu da nəzərinizə çatdırım. XP-dəki qədər can sıxıcı və yorucu deyil. Sadəcə olaraq səbirli olmağınız və videoya diqqətlə baxmağınız kifayətdir. Bu addımda biz bəzi dil seçimlərini edəcəyik. Language to install qurulma dili, time and currency format, vaxt və valyuta formatı, keyboard or input method isə klaviaturamızın dilini seçmiş oluruq. Next düyməsini basırıq. İndi isə install now düyməsini basırıq. Setup is starting. Bu pəncərədə Microsoftla istifadəçi arasında müqavilə şərtlərini görürsünüz. Bunu oxumaq lazımdır. Təbii ki, vaxtınız və həvəsiniz varsa oxuya bilərsiniz. Kənardakı işarəni aşağı çəkərək. Oxuduqdan sonra, razılaşdıqdan sonra I accept the license terms qarşısına işarə qoyun və next düyməsini basın. Bu addımda isə biz qurulmanın hansı növdə davam edəcəyimizi seçməliyik. Upgrade ya da Custom Advanced. Biz Custom Advanced seçəcəyik. Bu addımda biz əməliyyat sistemini hara yazacağımızı seçməliyik. Bizim 20 GB-lıq Unallocated Space adlı diskimiz burada görsənir. Drive Options linkinin üstünə vururuq və bir neçə əlavə imkanla qarşılaşırıq. Deməli, Delete, Format, New düymələri var. Biz diskimizi iki yerə böləcəyik. Bunun üçün New düyməsinin üzərinə basırıq. Deməli, ümumi həcm 20480 MB-dır. Bunu pozub yerinə 15000 MB yazıram və Apply düyməsini basıram. OK düyməsini basırıq. Əməliyyat gedir və diskimiz əmələ gəlir. Partition 2 adlı 14.5 GB həcmində primary disk yarandı. Yenidən əməliyyatı həyata keçiririk. Partition 3 5.4 GB-lıq diskimiz yarandı. Gördüyünüz kimi sistem 100 MB-lıq hissəni rezerv edib. İkincini, məhz Partition 2-ni seçdikdən sonra Next düyməsini basırıq. Qurulma başlandı. Hal-hazırda Windows faylları kopyalayır. Sizdə bu proses bir qədər uzun çəkəcək, çünki mən video çox uzun və böyük alınmasın deyə vaxt aparan hissələri kəsmişəm. Biraz səbirli olun. Əgər diskinizdə heç bir problem yoxdursa, bu əməliyyatlar sırasında heç bir problemlə qarşılaşmayacaqsınız. Hər hansı bir fayl köçürülməsə, məcburən diski dəyişməli olacaqsınız. Eyni zamanda CD-ROM-u da yoxlamalısınız. Əgər ola bilsin CD-ROM-da problem var ki, və DVD-ROM-unuzdakı fayllar diskdən köçürülmür. Burada isə restart gedəcək. Müəyyən vaxt ərzində tələsirsinizsə restart now düyməsini basırsınız. Tələsmirsinizsə vaxtın bitməsini gözləyin. Bilgisayar öz-özünü restart edəcək. Yenidən sistem restart olunur. Setup is preparing your computer for first use. İlk istifadə üçün hazırlanır bilgisayarımız.
video performansı yoxlanılır kompüterimizin, bilgisayarımızın daha doğrusu. Əgər hər şey qaydasındadırsa, Windows əməliyyat sistemi işə düşəcək. Deməli, Setup Windows bölməsindən açılan pəncərədə biz login və kompüter adını daxil etməliyik. Mən username panda daxil edirəm. Kompüter adını isə panda-hellet.org əvəzinə -org yazmaq istəyirəm. Sonuncu simvol yaza bilmirəm. Çünki simvola sayı limitlidir. Hellet.org yazdıqdan sonra isə next düyməsini basıram. Bu hissədən isə biz istifadəçi şifrəmizi daxil etməliyik. Type a password şifrəni yazdıqdan sonra retype your password, yəni eyni şifrəni ikinci dəfə daxil edirik. Type a password hint isə şifrə əgər yadınızdan çıxarsa, şifrəni yadınıza sala bilməniz üçün bir açıqlama ola bilər. Mən adətən bu smiley işarəsini qoyuram. Bura isə reklam dəqiqələri də deyə bilərsiniz. Yəni panda-hellet.org. İndi isə Windows məhsulunun açarını daxil etməyimiz gərəkir. Diskin üzərində olur bu açar. Daxil edin və next düyməsini basın. Use Recommended Settings ilk seçimi vurulur, basırıq. Buradan isə biz zaman ayarlarını edəcəyik. Yenə də Windows XP-də olduğu kimi saat qurşağını seçirik. Müsbət 4 Bakı. Tarix və saat düzdürsə next düyməsini basırıq. Bu addımda biz şəbəkə tipini təyin etməliyik. Home Network, Work Network, yoxsa Public Network. Təhlükəsizlik üçün Public Network seçməyiniz tövsiyə olunur. Əgər siz tanımadığınız bir şəbəkədəsinizsə, öz informasiyalarınızın təhlükəsizliyi üçün Public Network seçməlisiniz. Əgər evdəsinizsə Home Network, işdəsinizsə Work Network seçə bilərsiniz. Daha ətraflı internetdə oxumanızı tövsiyə edirəm. Bilgisayarımız yenidən restart həyata keçirəcək. Şifrəni daxil etdikdən sonra Enter düyməsinə və yaxud da ki, ox işarəsinin üzərinə tıklaya bilərsiniz. Welcome. Windows əməliyyat sistemimiz bizi salamlayır. Demək ki, hər şey qaydasındadır və saniyələr sonra əməliyyat sistemimiz işə düşəcək. Budur. Əgər siz də bu səhifə ilə qarşılaşdınızsa, sizi təbrik eləmək olar. Çünki qurulmanı müvəffəqiyyətlə yerinə yetirmiş sayılırsınız. Növbəti dərslərdə bəzi sazlamalar haqqında video dərsliyi hazırlamağa çalışacağım. Video dərsliyi hazırladı Araz Eyyubov. Video hellet.org blogunda yayınlanır. Ümidvaram ki, sizlərə bu video faydalı olacaq. Təşəkkürümü bildirirəm.